Azəri, Azərbaycanlı adlı millət yoxdur. Azərbaycan dili dünya dillər sırasında belə bir dil yoxdur. Biz niyə Azərbaycan dili, Azərbaycanlı millətin biz Azərbaycan Respublikasında götürdük? Çünki əgər biz Azərbaycanda türk milləti, türk dili desəydik, Azərbaycanın cənubunda Talışlar var. Lənkəranda, Lerikdə, Astarada, Masallıda Talışlar var. Onlar da öz milliyyətçilərin, öz dillərin önə sürə bilərdilər. Şimalda Ləzgilər, Avarlar, Kürdlər, Ermənilər, Yahudilər, bunlar da öz dillərin, öz milliyyətçilərin milliyyətçilik siyasətini önə sürə bilərdilər. Onun üçün də biz bunu, yəni Azərbaycan millətçiliyi ideyasını məhz Heydər Əliyev gətirdi. Yəni artıq Azərbaycan parçalanmağa doğru gedirdi. Heydər Əliyevdən əvvəlki prezident Əbülfəz Elçibəy türk milliyyətçisi, türk millətçiliyi ideyasını gətirmişdi Azərbaycana. Yəni Azərbaycan Respublikasının dövlət dili türk dili, Azərbaycanda yaşayan millət türk millətidir. Əbülfəz Elçibəy bu ideyanı gətirdiyi zaman cənubdakı Talışlar üsyana qalxdı. Yadınıza gəlirsə, Talışmağan belə bir respublika, qondarma respublika elan etmişdilər. Şimalda Ləzgistan, Avaristan, yəni Avar türklərinin qurduğu qondarma, onların millətçiləri belə bir qondarma respublika qurmuşdu. Artıq respublika, Azərbaycan Respublikası parçalanırdı. Yəni bu Əbülfəz Elçibəyin bu axmaq siyasət nəticəsində. Və Heydər Əliyev gəldi, Azərbaycanda yaşayan həm türk, həm ləzgi, həm talış, həm avar, həm erməni, həm yahudi bu xalqları hamısını nəzərə alaraq ümumi ad olaraq Azərbaycan dilini gətirdi. Onsuz da bizim bu danışdığımız dil türk dilidir. Amma əgər biz onu türk dilini dövlət dili etsək, Azərbaycanda yaşayan digər xalqlar da öz dillərini irəli sürə bilərlər. Onlar da deyə bilər ki, məsələn, Talış deyə bilər ki, mənim Azərbaycanın dövlət dili Talış dili olsun. Ləzgi deyə bilər ki, Ləzgi dili olsun. Məsələn, bundan misal çəkdim. Onun üçün də ümumi adı olaraq Azərbaycan dili, millət də Azərbaycan xalqı və yaxud da Azərbaycanlılar. Yəni Azərbaycanlılar deyəndə bunun içinə türk də var, talışı da var, kürdü də var, ermənisi də var, yahudisi də var və s. var. Baxın, bugün Azərbaycan bunun üçün sabitlik adasıdır. Yəni Heydər Əliyevin, rəhmətli Heydər Əliyevin Azərbaycan millətçiliyi, Azərbaycan millətçiliyi siyasəti nəticəsində. Baxın, bugün Azərbaycan Respublikasında yaşayan xalqlar Azərbaycan Respublikasının vətəndaşı kimi bu ölkəyə xidmət edirlər. Yəni heç nədən də Azərbaycan dövlətçiliyindən narazı deyirlər. Bu da məhz Heydər Əliyevin Azərbaycan millətçiliyi siyasəti nəticəsindədir.